Yəni şok qiymətə, belə bir şok qiymətə. Əlim yandı dediyiniz əlim yandı. Hal-hazırda bu ev əlim yanında satılır. Yol kənarında yerləşir, bir həyətdə 2 ev. Torpaq sahəsi 6 sotkadır. Keçək indi ətraflı tanış eləyək. İzləyicilər, bu gördüyünüz ev yeni tikili evdir. Hal-hazırda içəridə 2 otaq, 2 ibarətdir. Arxasında artırması da var. Keçək evin içinə tanış olaq zəhmət olmasa. İzləyicilər, bura evin giriş hissəsidir. Giriş hissəsində hal-hazırda gördüyünüz kimi girən kimi sağ tərəfdə bir otağı tanış elə. Gördüyünüz kimi 2 otaqdan ibarətdir. Əziz izləyicilər, evin arxa hissəsində artırması hissəsini də tanış elə, artırması. Əziz izləyicilər, bura gördüyünüz kimi köhnə tikili evdir. Dediyim kimi bir həyətdə 2 ev yerləşir. Təzə tikilini sizə təqdim etdik. Köhnə tikili girən kimi